Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox ləzzətli, asanlıqla hazırlanan içlikli burma şirniyyatı hazırlamışam. Çox ləzzətlidir, hazırlanması da çox asandır. İndi keçək hazırlanmasına. Qaba bir stəkan ilıq süd əlavə edirəm. 3 yemək qaşığı şəkər tozu, 20 qram yaş maya. Ya da bir dolu çay qaşığı quru maya olar. 3-4 dəqiqə mayanın aktivləşməsini gözləyirəm. Qaba yarım stəkan turu yağ əlavə edirəm. Un götürmüşəm, 3 stəkan un apardığı qədər istifadə edəcəm. Hissə-hissə bura əlavə edirəm. Biraz duz səpirəm, qarışdırıram. Yenə un əlavə edirəm. Əlimlə qarışdırıb xəmir yoğururam. Belə bir xəmir alınır. Çox da yumuşaq olmayan. Qaba biraz duru yağ əlavə edirəm. Xəmiri bura yerləşdirirəm. Üstün strejlə örtüb 1 saat isti yerdə mayalandırıram. İçlik üçün 100 milli pişmiş qatlaşmış süd götürmüşəm. Bura 2 yemək qaşığı qoz ləpəsi əlavə edirəm. 1 çay qaşığı vanil. 2 yemək qaşığı şəkər tozu. 1 xörək qaşığı da duru yağ əlavə edirəm. Bunları qarışdırıram. İçliyimiz hazırdır. Xəmirim artıq yaxşı mayalanıb. Havasını çıxardıram. Masanın üstünə qoyub belə uzun soğ şəkil verirəm. Əvvəlcə 2 hissəyə bölürəm. Hissələrə bölürəm. Hamısını belə kündə edirəm. Üstünü örtüb bir 10 dəqiqə gözlədirəm. Kündələrdən götürürəm. Yayıb açıram. Kündələrin hamısını belə bir boş qab ölçüsündə yayıb açıram. Başqa bir qaba biraz un səpirəm. Hazırladığım yaymalardan birim qabınla yerləşdirirəm. Hazırladığım içlikdən əlavə edirəm. Bir xörək qaşığı yayıram. İkinci yaymanı yerləşdirirəm. Hamısını belə üst-üstə yığıram. Aralarına üçlük qoyub belə yayıram. Bu artıq 5-ci yaymadır. İçlik qoymuşam, yayıram hər yerinə. Bu sonuncu, 6-cı yaymanı da yaydım. Bura yerləşdirirəm. Üstünə biraz un səpirəm. Üstünü örtüb soyuducuda bir 15 dəqiqə gözlədirəm. Masaya biraz un səpirəm. Soyuducudan çıxartdığım xəmir parçalarını belə masanın üstünə yerləşdirirəm. Əvvəlcə əlimlə biraz belə sıxıb böyüdürəm. Sonra biraz üstünə un səpirəm. Oxluğuna yayıb böyüdürəm. Yayıb açdıqdan sonra kənarları belə üstünə gətirib qatlayıram hər iki tərəfin. Digər tərəfini də gətirirəm belə üstünə qatlayıram. Açıq qalan hissələrin belə xəmiri çəkib əlimlə düzəldirəm. Yenə üstünə un səpib. Biraz daha oxluğuna belə yayıb böyüdürəm. Yayıb böyüdükdən sonra belə hissələrə böyüdürəm. Doğradığım xəmir parçalarından birini belə ortasından 2 hissəyə bölürəm. Böldükdən sonra vururam belə. Bir-birinin əks tərəfinə
vurduktan sonra uç hisselerini yapıştırıram. Hamısını belə eyni qaydada hazırlayıram. Şirniyyatları hazırlayıb yağlı kağıt sərdim, formaya yığdım, üstünə yumurta sarısı çəkirəm. 180 dərəcəlik sobada 25-30 dəqiqə pişirirəm. Şirniyyatım pişdi, artıq hazır oldu. Çox ləzzətli bir şirniyyat alındı, burma. Yaxşı pişib, ləzzətlidir. Siz də hazırlayın. Videomu bəyəndiyseniz, bəyən düyməsini basmağı, dostlarınızla paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.